Ey vətən oğlu düşün, bil ki sənindir bu vətən. Sabahın həm bugünün, həm dünənindir bu vətən. Sənin öz dövlətin, öz millətin, öz cəddin var. Vətən uğrunda ölənlər ölümündən doğulur. Can vətənim, qadan mənə gəlsin. Yolunda şəhadət azdır, nədir ki bir qurucan. Yetər ki toxunmasın boynuna düşmən nəfəsi. Yetər ki parçalanma, bütöv qal Azərbaycan. Elə bir günəşsən ki üfüqlərin can gətirir. Ey mənim səltənətim, gözümün nuru vətən. Çəkərəm torpağı mən üstümə bir yorğan tək. Ruhum Allaha təslim, sənə qurbandı bədən. Ey mənim ana yurdum, ey mənim can vətənim. Rahat ol, heç bir vaxt səni ver.